22 yaşlı Kübranın bir çox arzuları var. İşləmək istəyir, təhsil almaq istəyir, ailə qurmaq istəyir. Amma İndi yenə 4-5 aydır ki, bu gündədir. Qarnı şişib. Həkimlər hər yeri gəzdirmişik, dərdində dərman yoxdur, kateyə qoşmuşuq, sidiyə gedə bilmir. Bir il beş aydır ki, qarnı öz-özünə şişir. Bəli, bəli, şişir. Balama köməyini, ayağa qalsın, mən də balam yermək istəyir. 22 yaşı var, qız uşaqdır, bu da ailə qurmaq istəyir. Mən balamın köməyiniyim. Artıq da sizdə xaiş edirəm. Bir lomu tönək, bir sədamcı həlimin suyunu içmək bu uşaq. Xahiş edirəm sizdən, artıq dərəcədə heç nə istəmirəm. Valla nə var, nə devlər, nə ev, nə pul, özüm bak kvadrat qalıram. Pulunu verə bilmirəm, bəli. Pulunu da verə bilmirəm, onu da istəmirəm. Amma balamın ayağa qalxmağını kömək istəyirəm, artıq dərəcədə sizdən xahiş edirəm mən. Başsız adamam, 3 balam var, ölüm əziyyətim. Yox, həyat yoldaşınız yoxdur. Xeyr, yoxdur. Bəli, ayrılmışam, bu da bax. Həyat yoldaşınız bilir, bəs qızı xəstədir belə? Bilir, baxmır, deyir, mən baxmıram da. Yaxud durmur, kömək eləmir. Özüm əziyyətçəymişəm, zülümçəymişəm, amma ayağa qaldırmağa halım yoxdur da.